Malqara oğurlamaqda şübhəli bilinən şəxslər saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, Şəmkir rayon polis şöbəsinə ərizə ilə müraciət edən rayon sakini Elçin Əkbərov ona məxsus 10 baş iri buynuzlu heyvanın rayonun Şiştəpə kəndi yaxınlığındakı otlaq sahədən naməlum şəraitdə itdiyini bildirib. Rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri istintaq əməliyyat tədbirləri nəticəsində müəyyən olunub ki, 23 yanvar 2020-ci il tarixdə vətəndaşa məxsus heyvanları otlaq sahəsindən Şəmkir rayon sakinləri əvvəllər məhkum olunmuş 31 yaşlı Elman Nağıyev və onun əmisi oğlu 31 yaşlı Səfər Nağıyev oğurlayıblar. Dindirilmə zamanı onlar törətdiyi oğurluq hadisələrini etiraf edərək, həmin heyvanları Bərdə rayonunda satdıqlarını, əldə etdikləri pulu isə aralarında bölərək xərclədiklərini bildiriblər. Otduq yedi işləyir, oradan da mallar bəri aşağı gəlirdi. Əylədik, gəldik bəri. Mindirdiklər maşını apardıq Bərdə bazarına, orada satdıq. Pulu da yarı büyüldük də, büyülüşdük, 3300 pul oldu. Onu da heç də büyülüşdük də, hərəmiz öz pulumuza ayrıca xərclədik. Yəni, bir-birimizin yanımızda yoxdan hərəmiz öz ayrı-ayrı. 1989-cu il təvəllüdlü Nağıyev Telman Aydın oğlu və onun əmsi oğlu 1989-cu il təvəllüdlü Nağıyev Səfər Novruz oğlu tərəfimizdən saxlanmışdır. Hazırda faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələrinə əsasən cinayət işi başlanıb istintaq aparılır. Faktla bağlı rayon polis idarəsində araşdırmalar davam etdirilir.